Bugün biz yine de çok sağlıklı izleyicilerinin karşıyla şaflof hazırlamak istedik. Yani dene dene istedik. Her adam sahne bir dene. Bir defa videomuzda paylaşmışım. Yine de o videonun başka bir şaflof hazırlamak istedik. İnşallah. Hatırlayın. Etini kuşbaşı dolduruyorum. Lobya da bir koy pişsin. Thank you.
konuşur, istiyor. Evet, yapıyoruz. Başımız işe karışıp, pomidor yüzünden kaşık değil varmış. Üstünü palçıklamak var mı? Pomidordu, hıyar da istiyor. Çim. Karşı şehirde adam destek. Thank you.
ölüm yersiniz. Çok sağ olun. Helal ya. Sağ olun usta. Aşık. Gündür. Sağımız taş. Bu şeydi. Sağımız taş. Salat değil, rengi. Adını koydu, sarmış taşı. Yok, bu rengi. Bu salat. Rengi, rengi, rengi. Su tozlayacak. Yaz salat. Şeker, su toz. Yaz salat değil, rengi, rengi salat. Atayım mı çay? Sen sözüm ben sözüm. Orada şunlar. Çan kibriye koyun. Biraz kibriye. Çok dövmürüm. Ama istedim. Sakın sen de. Geç bak. Koyanda bu çömçe olsun, çömçe olsun, kaşı olsun. Qazana vurmuyor. Yani düğünün arası belə məsaməli qalsın ki, yaxşı dəm alsın. Thank you.
O zaman bir bahçe kaldı, onu sürüflemedim. Koy stoğun üstü. Soğan. Kurtarsın şimdi. Çalınız. Evet. Tavuk ne pişirir? Ha? Tavuk. Ne pişirir? Thank you.
Sen ne yapıyorsun üstü olsa? Geliyor. Yer yadımdan çıkıp ağaçlar gidiyorsun. Unutmuşam, ona fiyat da gelir. Pomidor getti, varsa pomidor getti. Karavezlerin sezonudur, yani sezon salatı deyirik bir memuna. Her bir karavez var içinde. Yine bir tane olmuş hadise konuşmak isterim. 65. il olardı. Çünkü ben 6 kardeşim var. Yani 1964. ilde bir kardeşim anadan olur. Onun bir yaşı olanda o hastaydı. Neyse de bunu anam hastahanada yatır bayram vakti. O vakti da çok zaman düğüden elə aş pişirmişdi, erişte kəsirdi. Misal, hərə bir
meşhur. Onda küfet dərədə 6 uşaq, 8, 10 nəfər ailə oldu. Yəni, 5-6 qonşu yığışırdı, qohum əqrəbə yığışırdı, bir meşhur onun əriştəsini birinə kəsirlər, belə-belə də qışa hazırlıq edirdilər. Nəsə bayram vaxtıdır, mənim anam 1964-cü ildə anadan olmuş qardaşım xəstəxanada yatır. Ondan böyük elə bir üçüncü qardaşımdır o. Böyük iki qardaşım. Bir də mən evdəyim, evin böyüyü mən olmuşam ya. Nəsə, o vaxtı da havalar yəqin ki, üstü olur. Bayram vaxtı olanda hamı evi tökürdü, peçi götürürdü. O vaxt odun peçi, ya salyarka peçi, qazat yox idi. Yəni, peç götürülür. O vaxtı maşınka deyirdik. Üç gözlü, iki gözlü nöyt maşınkaları olurdu, bunu işlədirdi. Nəsə, indi bayram çərçənbə günüdür, mən də dedim ki, gətirim, aş pişirim. Uşaq da... Evdə heç kim yoxdur. Atam işdə, anam xəstəxanada. Məndən başqa iki qardaşım var evdə. Dedim ki, gətirim, mən də axşama aş pişirim. Maşınkanın üstə suyu qoymuşam, nəsə küçədə uşaqda. İndikilər kompüterlə telefonla oynayır. Bizim vaxtımızda da biz klas-klas oynayırdıq, beş daş oynayırdıq, top-top oynayırdıq. İndi rezinka. O vaxtında özünə məxsus oyunları var idi. Nəsə, o qədər oynadım. Qonşumuzda bir qız var idi, mənlə yaşlı idi. Dedim ki, Nazım, mən də aş pişirmək istəyirəm. O, gəldim ki, suyum qaynayır. Nəsə, gətirdim əriştəni törməyə. Bu qız qayıtdı, mənə dedi ki, bu, mənim anam deyirdi, nənəsinə ana deyirdi. Anam lobya da tökür buna. Dedim, nətər tökür ki? Deyir, lobyanı tökür, sonra da əriştəni tökür. Mən də indi uşaqda, mənim də onda elə bir 62-ci sinifdə oxuyuram. 2-ci sinifdə, 3-cü sinifdə oxuyuram, təxmin 2-ci sinifdə oxuyuram. 63-də 1-ci sinifə getmişəm. Mən də gətirdim, lobyamız var idi. Bunu yudum, tökdüm qazana, sonra da əriştəni tökdüm. Ay Allah, əriştə oldu, xaşır, indi lobyalar pişmir. İndi gətirmişəm, tökmüşəm bunu aş üzənə, ağlaya-ağlaya bunu, bu qıza söyləm, ağlayıram, bu lobyaları bir-bir qardaşlarımla yığırıq içindən. Nə qədər yığdıqsa, yenə də qaldı. Atam rəhmətli gecə gəldi işdən, dedim ki, belə-belə qonşum, ağlayıram, deyirəm ki, rahilə elədi. Mənə Allahdır ki, nənəm də, anam da belə lobya tökür. Mən lobya tökdüm. Demək, əriştə xaşım olur. Da belə xamur olur. Amma lobya hələ canlı istə keçmir. Yazıq atam, indi sonra mağa çatdı ki, ay Allah, nə gözəl pişirib, nə qəşək pişirib. Atam bir boş qat qoydu, yazıq indi fikirləşirəm ki, yazıq onun nə qəliydi, da mənim xədirmə. Az səhər buna mamangilə də aparaq, bir qazana da doldurdu. Hə, bunu mamangilə də aparaq, nə gözəldir, nə qəşəkdir. Nəsə, mən də sevindim, yatdım. Səhər qaldım ki, aş da yoxdur, atam da yoxdur. Hə, atam sonra gəldi, dedim ki, hə, apadım mamangilə də verdim. İndi Allah bilir, tövbə tökür, nə bilim, qaza tökür. Deyim ki, mamam nə bəyəndi, dedi, nə gözəl bu aşdır, nə gözəl. Sonralar ağlımız kəsəndən sonra başa düşdüm ki, heç onu soruşmadım da atamla kimi. Sonra tam özümüz ailə qurandan sonra bir dəfə belə söhbət düşəndə atamdan soruşdum. Deyir ki, nədala, uşaq ediniz, sən o yaşda onu pişirmişdin. Mən sənin xətrimə dəyməmək üçün düzdür. Ürəyim ağzıma gəlirdi, Allah bərk etməsin, onu yedim. Amma tezdən də qalxdım, tövbəni apardım içinə, tövdüm ki, tövb yesin ki, sən bunu pis olmadan, dedim, hə, anan gələdə qaldım. Məsələn, lobyalı həmişə aş görəndə mənim o günlərim yadıma düşür.